Hörmətli izləyicilər, sizə əla təkliflərim var. Təqdim edəcəm indi sizə. Deməli, 1 kvadrat metri 1700 manatdan daxili kreditlə əla təmirli mənzillər. Döşəmə, parket. İşlər yekunlaşmaq üzrədir. Parketin görürsünüz vurur. 3 otaqlı 89 kvadratdan ibarət bir mənzildir hazırda sizə göstərdiyim. Studiya tipli deməli qonaq otağıdır. Vitraj pəncərələr burada yerləşir. Deməli böyük yataq otağı, eyvan sahəsinin çıxışı var. Xırdalan şəhərinin mərkəzindədir. Burada hamam otağıdır. Girişdən açılan mənzərə belədir. Koridor və foye, foyedən daxil oluruq otaqlara. Burada isə yerləşir kiçik yataq otağı. 1 kvadrat metri 1700 manatdan ilkin ödəniş minimum 30 min manat. 25 min manat ilkin ödənişlə də sizə ev təşkil edə bilərik. Az sonra sizə göstərəcəm. Hörmətli izləyicilər, bax ən kiçik kvadrat metrimizdir bu. 55 kvadrat metr. Gördüyünüz belə yenə də studiya tipli qonaq otağı. Qiymətlər çox əladır. 1 kvadrat metr 1700 manatdan satılır. Daxili kreditdir, heç bir faiz gəlmir üzərinə, iş yerindən arayışa, zaminə ehtiyac yoxdur. Yalnız şəxsiyyət vəsiqəsi götürüb gəlirsiniz. Çox keyfiyyətli, 40-50 manat boylar vurulub. İşləmələr hamısı deməli lepkadır, gipsdir. Daha doğrusu, bax burada giriş qapısıdır. Girişin sağında hamam otağıdır. Bütün kafelləri vurulub, tavanı hazırdır. Döşəmə də parket. İkinci bir alternativi yoxdur. 25 min manatdan başlayan ilkin ödənişlərlə satılır. Burada deməli var bizdə 55, 65, 71 və 89 kvadrat metr mənzillər. Daha geniş informasiya üçün əlaqə saxlayın. Sağ olun. Bəli.